Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Azərbaycanın ilk sosial televiziyasının efirindən hər birinizi salamlayırıq. Gününüz uğurlu olsun. Və siz artıq günlərdə bilirsiniz, dost gəlir çağırışı ilə biz səslənirdik. Dostunuz artıq gəlib və buradadır. Və sosial saatın ilk efri ilə qarşınızdayıq. Əziz izləyicilər, bilirsiniz ki, sosial saatın çox gözəl ənənəsi var. Öncə biz qonağımızı elan edirik ki, bizim qonağımız kim olur və bu barədə ətraflı məlumat veririk. Qonağımız da artıq buradadır və böyük məmnuniyyətlə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Cənab Sahil Babayevi təqdim etmək istəyirdik. Hər vaxtınız xeyir. Təşəkkür edirəm, çox sağ olun. Cənab Nazir, bizim artıq ilk efirimizdir və biz bu dəqiqələrdə bizi izləyən hər bir kəsi bizi izləməyə dəvət edirik. İstərdik ki, bu cür məsuliyyətli və önəmli gündə sizin fikirlərinizi eşidək. Təşəkkür edirəm. Mən ürəkdən Dost TV kollektivini təbrik edirəm. Bugün ilk yayımınızdır. Və Azərbaycan media sahəsində önəmli bir istiqamət üzrə mən inanıram ki, əhalimizin maarifləndirilməsi, Azərbaycan dövlətinin siyasətinin şərh edilməsi, izah edilməsi və eyni zamanda vətəndaşlarımızın ehtiyaclarının qarşılanmasında böyük rol oynayacaqsınız. Və bu münasibətlə mən Dost TV kollektivini, Dost Agentliyini, eyni zamanda sosial sahədə fəaliyyət göstərən bütün dövlət, özəl və vətəndaş qurumlarını, vətəndaş cəmiyyəti qurumlarını ürəkdən təbrik edirəm. İnanıram ki, Dost TV Azərbaycan Respublikası Prezidentinin sosial siyasətini, sosial yönümlü siyasətini həyata keçirən qurumların böyük bir platformasına çevriləcəkdir. Və Azərbaycan hökuməti Cənab Prezidentin dəfələrlə elan etdiyi kimi, bütün fəaliyyətində, bütün atdığı addımlarda Azərbaycan vətəndaşının rifahını önə çəkir. Azərbaycan vətəndaşının rifahını nəzərə alaraq öz siyasətini, iqtisadi sosial siyasətini müəyyən edir. Məhz bu iqtisadi sosial siyasətin düzgün şərh edilməsi, vətəndaşlarımızın maarifləndirilməsi, eyni zamanda onların sosial hüquqlarının təmin olunması baxımından mən inanıram ki, Dost TV böyük bir alətə çevriləcəkdir və biz sosial hüquqlar deyəndə yalnız sosial müdafiə məsələləri nəzərə tutmuruq. Biz burada həm məşğulluq, əmək müfəttişliyi, əmək münasibətləri, sosial müdafiə, sosial təminat, sosial xidmətlər, bütün bu istiqamətləri nəzərə tuturuq. İnanıram ki, Dost TV bizimlə birlikdə vətəndaşlarımıza daha həcmli, daha keyfiyyətli, daha səmərəli xidmətin göstərilməsinə dəstək olacaqdır. Təşəkkür edirik, minnətdarıq. Əlbəttə ki, siz də qeyd elədiniz. Çox mühüm bir hadisədir, əlamətdar hadisədir. Əziz dostlar, əziz izləyicilər, siz bu dəqiqələrdə canlı olaraq həm Facebookda, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Facebook səhifəsində, eyni zamanda Dost TV-nin YouTube kanalında canlı olaraq bizi izləyirsiniz və sosial saatın bir ənənəsi var ki, vətəndaşların suallarını canlı olaraq cavablandıracağıq. Bu dəfə isə sualları siz nazirimizə ünvanlaya bilərsiniz. Böyük məmnuniyyətlə onları təqdim edəcəyik və canlı yayında sizin suallar cavablandırılmış olacaq. Bu dəqiqələrdə izləyicilərimizin sayı kifayət qədər çoxdur və onu da diqqətinizə çatdırmaq istərdim ki, əziz izləyicilərimiz, siz bu canlı yayımı bölüşün və paylaşın. Digər sualı olan vətəndaşlar da suallarını ünvanlasınlar. Suallarınız kifayət qədər çoxdur. Artıq bir neçə sual, hətta deyərdim onlarla sual gəlməkdədir bu dəqiqədən etibarən və siz bu suallarınızı yazın, amma bundan əlavə sizin də diqqətinizə çatdırım ki, bizim WhatsApp nömrəmiz var. Siz bu suallarınızı və müraciətlərinizi həm yazılı olaraq, eyni zamanda həm də video formatda çəkib göndərə bilərsiniz. WhatsApp nömrənizi diqqətinizə çatdırıram. 010-3-142-142 bizim WhatsApp nömrəmizdir. Bu nömrə vasitəsilə bizimlə əlaqə saxlaya bilərsiniz. Hazırda isə bir sürətimiz var. Sürətimizdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin son illərdə gördüyü işləri qısaca göz etdirəcəyik. Prezident İlham Əliyevin siyasətinin mərkəzində vətəndaş rifahının təminatı prinsipinin dayanması ölkəmizdə sosial sahədə mühüm uğurlara nail olmasına imkan yaradıb. Təkcə 2018-2023-cü illərdə 4 milyon vətəndaşı əhatə edən 4 sosial islahat paketi icra olunub. Nəticədə minimum pensiya 2,5 dəfə, minimum əmək haqqı 2,7 dəfə, orta aylıq pensiya 2,2 dəfə, müavinət və təqaüd ödənişləri 5 dəfə, əmək haqqı fondu 2,7 dəfə artıb. Bu islahatlar üzrə illik əlavə olaraq 7 milyard manat ayrılıb. Birinci vitse-prezident Mehriban Əliyevanın təşəbbüsü olan DOST konsepsiyası isə 159 sosial xidmətin bir pəncərədən operativ, şəffaf, müasir əsasda təqdim olunmasına imkan verib. Tarixi zəfərimizlə yekunlaşan vətən müharibəsindən sonra şəhid ailələri və müharibə ilə əlaqədar əlilliyi olan şəxslərin mənzillə təminat proqramı 5 dəfə genişlənib. Onlara post-müharibə dövründə 6000, ümumilikdə
ötən dövrdə 14800 mənzil, habelə müharibə ilə əlaqədar əlilliyi olan şəxslərə post-müharibə dövründə 494, ümumən ötən dövrdə 7600 avtomobil verilib. Son 5 ildə 1 milyondan çox şəxs məşğulluq proqramları ilə əhatə olunub. 80 minə yaxın şəxs üçün özünü məşğulluq proqramı üzrə kiçik təsərrüfatlar yaradılıb. Sosial sahədə geniş elektronlaşma proqramı icra edilib və hazırda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin 159 xidmətindən 140-dan çoxu elektron platformada təqdim edilir. Həmçinin 51 proaktiv təyinat, 31 e-arayış xidməti, ölkənin elektron sosial reyestri olan e-sosial portalı, Əmək və Məşğulluq Alt Sistemi yaradılıb. Aparılan sosial islahatlar təkcə son 2 ildə 44, bu ilin 2 ayında isə 20-dən çox beynəlxalq mükafat və sertifikata layiq görülüb. Bəli, əziz izləyicilərimiz, sujetimizi izlədik və cənab nazir qeyd etdiyimiz kimi çox sayılı izləyicilərimiz var. Bu dəqiqələrdə onlar bu suallarını ünvanlayırlar. Amma bizə uğurlar da arzulayanlar var. Uğurlar arzulayanlara da təşəkkürümüzü bildiririk. Bizimlə birlikdə bu canlı yayımızı izləyin, əziz dostlar, və suallarınızı ünvanlayın. Amma istərdik, biz islahatlara sujetimizdə də toxunduq. Geniş şəkildə bu islahatların istiqamətləri və əldə olunan nəticələri də sizdən eşitdik. Qeyd edildiyi kimi, Azərbaycan dövlətinin siyasətində Azərbaycan vətəndaşı ən mərkəz, ən önəmli yeri tutur. Və ölkə başçımızın müəyyən etdiyi hədəflərdə də hər zaman birinci növbədə vətəndaşımızın rifahının təmin edilməsi, onların layiqli həyat şəraitinin, layiqli əmək şəraitinin yaradılması, məşğulluğun genişləndirilməsi və sosial müdafiəsinin gücləndirilməsi önəmli, ən önəmli hədəf və bir məqsəd olaraq qarşımıza qoyulur. Və biz son illərə nəzər salsaq, təkcə son 5 il ərzində Azərbaycan hökuməti tərəfindən cənab prezidentin təşəbbüsü ilə 4 böyük islahat paketi həyata keçirdi. Bu islahat paketlərinin əhatə dairəsi çox geniş olub. Yəni, burada həm pensiyacılarımız, həm müavinat və təqaüd alan şəxslər, əmək münasibətlərində çalışan insanlar böyük bir spektri əhatə edib. Ümumilikdə 4 milyon insanımız əhalinin 40%-ini əhatə edibdir. Və artıq sujetdə də qeyd edildiyi kimi onların cəmi məbləği illik 7 milyard manata yaxındır. Yəni, bir il ərzində əlavə bizim əmək haqqı və sosial ödənişlərindən, dövlət büdcəsindən və dövlət qurumlarından yönəldilən vəsaitimiz 7 milyard manata bərabərdir. Cəmi 5 illik bir dönəmə nəzər saldıqda biz görürük ki, Azərbaycanda minimum əmək haqqı 2,7 dəfə artıbdır. Bu, həqiqətən çox böyük bir artımdır və çox ciddi bir dinamikadır. Eyni zamanda aparılan çoxsaylı inzibati və qanunvericilik stimullaşdırılması tədbirləri nəticəsində Azərbaycanda əmək haqqı fondu 2,8 dəfə artıbdır. Bu, böyük bir legallaşmadır. 500 mindən çox əmək müqaviləri legallaşıdır ki, bunun da böyük hissəsi, təqribən 400 mindən artığı özəl sektorun payına düşür. Digər tərəfdən orta əmək haqqı 73% artıbdır. Daha önəmli bir rəqəm olan və əhalinin kasıb və həssas təbəqələrini daha çox maraqlandıran median əmək haqqı 2,2 dəfə artıbdır. Pensiyalara baxdıqda minimum pensiyamız 2,5 dəfə artıbdır. 345 manata, üzr istəyirəm, 280 manata çatıbdır. Orta aylıq pensiyamız 2,4 dəfə artıbdır. Artıq Azərbaycanda ilk dəfə olaraq yaşa görə pensiyamız 500 manata keçibdir və 530 manata bərabərdir. Yəni, bu kimi böyük artımlar həm pensiyacılarımızı, 1 milyondan çox pensiyacımızı əhatə edibdir, təqribən 2 milyon əmək müqaviləsində çalışan insanlarımızı əhatə edibdir. Paralel olaraq sosial müavinətlərdə 3 dəfədən çox artım olubdur və sosial müavinət alan 450 min insanımızı əhatə edibdir. Azərbaycan Respublikası Prezidentinin təqaüdləri 6 dəfədən çox artıbdır. Və əgər təsəvvür edək ki, 2018-ci ildə sosial müavinət və təqaüdlərə yönəldilən vəsaitin ümumi məbləği 300 milyondan biraz artıq idi. Hal-hazırda bu məbləğ 1,6 milyarddan artıqdır. Və bunlar da birbaşa dövlətin həssas təbəqələri olan dəstəyinin bir göstəricisidir. Məşğulluq proqramlarımız genişləndi. 5 il ərzində 1 milyon 300 mindən çox vətəndaşımıza aktiv məşğulluq proqramları vasitəsilə dəstək verilibdir. 500 mindən çox vətəndaşımız daimi işə düzəldilibdir. 78 min ailə üçün özünü məşğulluq proqramı çərçivəsində özlərinin kiçik və mikro biznesini yaratmağa üçün aktivlər verilibdir, onlara müvafiq təlimlər keçirilibdir. Peşə hazırlığı proqramı genişləndirilibdir. Artıq bu il biz 15 min
işsiz şəxsimizə peşə hazırlığı çərçivəsində bilik bacarıq verib onları əmək bazarına inteqrasiya etməyə çalışacaq. Yəni bu aspektdən baxanda təkcə 2019-dan bugünə dək olan islahat paketlərinə nəzər saldıqda əlbəttə ki Azərbaycan çox böyük bir yol gedir və düşünürəm ki bu dinamika çox müsbətdir və bir çox ölkələr, beynəlxalq təşkilatlar, beynəlxalq ictimai qurumlar tərəfindən də çox yüksək qiymət alır. Təsadüfü deyil ki, bugün bir çox ölkələr bizim təcrübəmizdən yararlanırlar. Azərbaycanın həm sosial islahat paketləri, Azərbaycanın inzibati prosedurlarda apardığı təkmilləşdirmələr, elektronlaşdırmalar bir çox ölkələr üçün nümunədir. Artıq sujetdə qeyd olundu. Mən daha yeni məlumatı verim. Son 2 il, yəni 2022-ci il, 23-cü il və bu ilin İlk 3 ayında bizim müxtəlif elektronlaşma, dost mərkəzləri, pensiya fondu, məşğulluq agentliyimiz, bizim apardığımız islahatların ümumi mükafat sayı 68-ə çatıbdır. Həm BMT tərəfindən verilən mükafatlar, Avropa İttifaqı, Beynəlxalq Əmək Təşkilatı, Beynəlxalq Sosial Təminat Asosiasiyası və müxtəlif digər beynəlxalq təşkilatlar tərəfindən və Azərbaycanın qurduğu model artıq ən yaxşı təcrübə kimi həm Avropa ölkələrinə deməli tövsiyə olunubdur, həm BMT-nin ən yaxşı modellərinin sırasına daxil olubdur və bir çox ölkələrdə də biz bu modeli artıq tətbiq etməyə başlamışıq. Əlbəttə bu sosial islahatlar davam edəcəkdir. Çünki burada önəmli məsələ ondan ibarət ki, sosial sahədə, məşğulluq sahəsində, əmək münasibətləri sahəsində əldə olunmuş nailiyyətlərlə dayanmaq olmaz. Çünki cəmiyyət inkişaf edir, həyat inkişaf edir, yeni çağırışlar ortaya çıxır, yeni tələblər formalaşır və əgər biz bunu davamlı olaraq həyata keçirməsək, biz yenə geri düşəcəyik. Ona görə də mən deməzdim ki, biz bugünkü rəqəmlərimizlə tam qanun oluruq. Cənab Prezidentin təkrar ümumxalq dəstəyini qazanaraq Azərbaycan Respublikası Prezidenti seçildikdən sonra etdiyi çıxışında xüsusi olaraq vurğuladı ki, biz bundan qane olmuruq, biz davam edəcəyik. Yenə də minimum əmək haqqı, minimum pensiyanın artırılması da həyata keçiriləcəkdir. Müxtəlif islahatlar çərçivəsində əhalinin sosial müdafiəsinin gücləndirilməsi də aparılacaqdır. Amma biz ümumi dinamikaya baxsaq, dünyada çox az ölkə belə bir dinamika ilə cəmi 5 illik bir dönəmdə əmək haqlarının, pensiyaların, müavinətlərin, təqaüdlərin dəfələrlə 2-15, 2-15, 2-17, 3, 5, 6 dəfə artımları ilə çox az ölkə bu uğurları qeyd edə bilər ki, biz bunu qeyd edə bilərik. Amma dediyim kimi də bu yekun deyil və Azərbaycan hökumətinin də niyyəti sosial yönümlü siyasətin davam etdirilməsi və növbəti mərhələlərdə də məhz bu islahatlar nəticəsində Azərbaycan vətəndaşının rifahının daha da yaxşılaşdırılmasıdır. Təşəkkür edirik ətraflı məlumatlar üçün. Vətəndaşlarımız da soruşur. Əslində, burada indi sadəcə ümumiləşdirilmiş bir məlumat təqdim etmək istərdim. Çünki qeyd edim ki, suallarınız fərdi qaydada olduğu üçün, əziz dostlarımız, onları ümumiləşdirilmiş halda təqdim edəcəm. Burada xüsusən də xidmət keyfiyyətinin artırılmasından bağlı soruşurlar. Dost mərkəzləri fəaliyyət göstərir və onların xidmətinin keyfiyyətindən razılıqlar ifadə olunur. Gələcəkdə bu xidmət mərkəzinin şaxələndirilməsi nazirlik üçün prioritet məsələdirmi və hədəf nə görsənir? Mütləq bir məna olaraq, ümumiyyətlə bir daha vurğulayım ki, dost mərkəzləri konsepsiyası Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın təşəbbüsüdür və onun rəhbərliyi altında icra edilən bir mexanizmdir. Artıq 2019-cu ilin may ayında biz ilk dost mərkəzini açdığımızdan bugünə dək artıq bizim 7 regional mərkəzimiz fəaliyyət göstərir. Onların 5-i Bakıda, biri Abşeronda, biri isə Qarabağda fəaliyyət göstərir. Eyni zamanda Ağalı kəndində də ilk smart dost məntəqəsini qurmuşuq və o smart dost məntəqəsində məhz Ağalı kəndinin sakinlərini orada məskunlaşmış şəxslərə xidmət göstərir. Dost konsepsiyası özünü hər tərəfdə təsdiq etmiş bir konsepsiyadır. Bugün dost mərkəzlərində 15 istiqamət üzrə 159 xidmət göstərilir və bugünə dək, yarandığı gündən indiyə dək, dost mərkəzlərində 2 milyon 200 minə dək vətəndaşımıza xidmət göstərilib. Onların hər birinin individual olaraq xidmətin sonunda verdiyi qiymətə əsasən, bugün dost mərkəzlərindən məmnunluq göstəricisi 98,2%-dir. Bu, çox yüksək göstəricidir və sosial sahədə fəaliyyət göstərilən qurumlar üçün çox
büyük bir uğurdur, büyük bir neticedir. Eyni zamanda dost mərkəzlərinin beynəlxalq tanınması da həyata keçirilib. Və 20-yə dək mükafat və sertifikatlar alıb da artıq bugünə dək. Mən xüsusi olaraq vurğulayım ki, dost mərkəzi həm BMT-nin mükafatını alıbdır, həm Avropa Sosial Şəbəkəsinin ilk dəfə Avropa İttifaqı üzvü olmayan bir quruma verdiği ən yüksək mükafatı alıbdır. İSSA'nın, yəni Beynəlxalq Sosial Təminat Assosiasiyasının mükafatlarını alıbdır və dünyaya ən yaxşı modellərdən biri olaraq təqdim olunub. Təsadüfü deyil ki, bugün onlarla ölkə dost təcrübəsilə maraqlanır və xüsusi olaraq bugün biz Moldova'da, Serbiyada, Rumıniyada, Özbekistan'da dost mexanizminin qurulmasına dəstək göstəririk. Yəni bunun özü hətta Avropa ölkələrinin belə öz mexanizmlərini dosta uyğunlaşdırmaq istiqamətində attığı addımlar da bunun bir göstəricisidir. Dost şəbəkəsi genişlənəcəkdir. Hal-hazırda Naxçıvanda, Şuşada, Sabirabadda, Gəncədə, Sumqayıtda, Masallıda, Şəkidə dost mərkəzlərinin, regional dost mərkəzlərinin tikilməsi üzrə işlər aparılır. Paralel olaraq dost regional mərkəzlərlə yanaşı ətraf rayonlar üçün onun filial şəbəkəsi də yaradılır. Məsələn, Qarabağ regional dost mərkəzinin əhatə etdiyi 7 rayon üzrə bu günlərin filialların artıq hazırlanmasına başlayıbdır. O filialın fəaliyyəti necə olacaq? O filialların fəaliyyətləri, məsələn, Qarabağ regional dost mərkəzi Bərdə şəhərində yerləşir. Tərtər sakini o dost mərkəzində göstərilən xidmətlərin 90%-ni almaq üçün Bərdəyə getməyinə ehtiyac olmayacaqdır. O Tərtərdə olan filial vasitəsilə də o xidmətlərin böyük əksəriyyətini əldə edəcəkdir. Eyni qaydada alacaqdır. Filiallar kiçik həcmli olacaq, təqribən 20 əməkdaşın fəaliyyət göstərdiyi və onların əsas funksiyası elektronlaşdırılmış xidmətlərin birbaşa yerində göstərilməsi və xüsusi halları nəzər alaraq, məsələn, əlilliyin bəzi xüsusi halları, protez ortopedik ölçülərinin həyata keçirilməsi və bu kimi bir sıra mərkəzləşdirilmiş həyata keçirilən layihələr üçün də müraciətlərin qeydə alınması və o vətəndaşların həmin regional mərkəzə çatdırılması olacaqdır. Yəni şəbəkə elə qurulacaqdır ki, 17 bizim regional mərkəzimiz olacaqdır. Onun 7-si artıq var. 10 dənəsi də növbəti 2 il ərzində yekunlaşdırılması planlaşdırılır. Və hədəf 2 ildir. 2 ildir, bəli. Biz 25-ci ilin sonu, 26-cı ilin əvvəllərinə artıq regional şəbəkənin tam yekunlaşdırılmasını planlaşdırırıq. 55 də filial olacaqdır. Yəni bu regional mərkəzlərin yerləşmədiyi rayonlarda o filiallar təmin olunacaqdır. Filiallarda həm özünə xidmət üçün elektron sistemlərin infrastruktur yaradılacaqdır. Eyni zamanda təqribən 20-yə dək bizim sosial agentlərimiz o xidmətləri göstərməsinə dəstək verəcəkdir və paralel olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin bir xidməti də vətəndaşların tənha yaşayan ahıl şəxslərimizə evlərdə xidmətin göstərilməsidir. Və bu sosial xidmətçilər əlbəttə hər gün bir rayondan digər rayona gedə bilməz. Ona görə də bizim hər rayonda mövcud olan təqribən 20-yə dək sosial xidmətçimiz də həmin dost filialları vasitəsilə əlaqələndiriləcəkdir. Bu şəbəkə ölkəni biz düşünürük ki, 2 il ərzində, yəni 26-cı ilə dək biz bu şəbəkəni yekunlaşdıracaq. Ən azından regional mərkəzləri 26-cı ildə isə filiallar da yekunlaşdırılacaqdır. Və bununla Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin strukturunda olan o struktur islahatları da yekunlaşacaq. Çünki öncəki dövrdə hər rayonda nazirliyimizin ən azı 4 bölməsi vardı. Bəli. Dövlət Məşğulluq Agentliyinin yerli bölməsi vardı, Dövlət Sosial Müdafiə Fondunun yerli bölməsi, Dövlət Əmək Müfəttişliyi Xidmətinin, Dövlət Tibbi Sosial Ekspertiza Rehabilitasiya Agentliyinin və bir çox hallarda vətəndaşlarımız da haqlı narazılığı olurdu ki, eyni nazirliyin bir binasına gedirik, oradan digər binaya yönəldilir, oradan digər binaya yönəldilir. Artıq dost imkan verir ki, hər rayonda kiçik bir filialla, 20 nəfərlik filialla, halbuki öncəki dövrlərdə hər rayonda təqribən 150-200 əməkdaşımız fəaliyyət göstərirdi. 20 nəfərlik filialla və bir regional 100 nəfərlik filialla onun bütün sosial hüquqları, bütün məşğulluq, əlillik, müfəttişlik, əmək münasibətləri ilə bağlı bütün hüquqları təmin olunsun. Bu islahat böyük islahatdır. Artıq dediyim kimi 19-cu ildən başlayan islahatdır və düşünürük ki, 26-cı ilə biz artıq bu islahatı tam yekunlaşdıra biləcəyik.
Bugün Bakı şəhərinə nəzər salsaz, artıq Bakı şəhərində bu islahat yekunlaşıb. Bakı şəhərində 5 bizim deməli, dost filialımız fəaliyyətə göstərir və vətəndaşlarla bütün təmaslar həm Sosial Müdafiə Fondunun, həm Məşğulluq Agentliyinin, həm Sosial Xidmətlər Agentliyinin, Tibbi Sosial Ekspertiza Rehabilitasiya Agentliyinin, Dövlət Əmək Müfəttişliyinin, Sosial Dəstək Mərkəzinin və digər strukturların bütün vətəndaşla təmasa, vətəndaşa xidmət segmenti dosta toplanıbdır. İndi Abşeronda artıq əhatə etmişik, Sumqayıtda yaxın günlərdə əhatə olunacaqdır. Qarabağ regionu üzrə artıq mərkəzimiz fəaliyyət göstərir. Beləliklə, bütün ölkə dost şəbəkəsi ilə əhatə olunacaqdır. Dost təkcə infrastruktur deyil, təkcə bir bina deyil. Dost həm də çox ciddi elektronlaşmadır. Əməkdaşların çox ciddi təlimlərdən keçirilməsidir. Böyük könüllülük proqramıdır. Xidmətin yeni mərhələsidir. Xidmətin tamamilə yeni konsepsiya olaraq qurulması. Yəni, inzibati idarəçilik metodundan məhz vətəndaşa xidmət modelinə keçiddir. Bizim burada ana hədəfimiz, ana məqsədimiz vətəndaş məmnunluğudur. Təsadüfü deyil ki, demək olar ki, dostun bütün rəsmi açıqlamalarında birinci növbədə xidmət göstərilən vətəndaş sayı qoyulur, ikinci növbədə vətəndaş məmnunluğu. Çünki onun xidmətinin fəlsəfəsi budur. Vətəndaşlarımızı necə səmərəli, keyfiyyətli, sürətli xidmət göstərək. Məsələn, bir məqamı vurğulayım. Bugün dost mərkəzində orta vaxt sərfiyyatı bir vətəndaşın mərkəzə girəndən çıxana qədər 10 dəqiqədir. Bunun cəmi 2 dəqiqə 40 saniyəsi, 2 dəqiqə 50 saniyəsi vətəndaşın gözləmə müddətidir. 6 dəqiqədən biraz artığı isə vətəndaşa xidmət göstərilməsi müddətidir. Cəmi bir neçə il öncəni yada salaq, pensiya təyinatı və ya müavinət təyinatı üçün vətəndaş 3 ayədək sənədlər toplayırdı, müxtəlif yerlərdən arayışlar toplayırdı, müxtəlif deməli, binalara gedirdi. 3 aylıq bir prosesi biz cəmi 10 dəqiqəyə sığdıra bilmişik dosta. Və bu 159 xidmətin hər biri üzrə belədir. Ona görə də önəmli olan iş budur məhz, səmərəlilik, effektivlik, sürət, vətəndaşın vaxtını aparmadan onun sosial hüququnun təmin olunması. Ana məqsəd buydu və ana məqsədə də nail olmağa başlayırıq. Bir də dostla bağlı digər bir segmentdə mən vurğulamaq istəyirəm, çağrı mərkəzimizi vurğulamaq istəyirəm. Bugün bizə gündəlik dost mərkəzlərində 3500-4000 arası vətəndaşa xidmət göstərilirsə, çağrı mərkəzimiz 8-10000 vətəndaşa xidmət göstərir. Və çağrı mərkəzi yaradılandan bugünə dək təqribən 5.5-6 milyon zəngə cavab verilib, 5.5-6 milyon vətəndaşa xidmət göstərilibdir. İllik bu günlərin çağrı mərkəzinin zəng sayı 1.6-1.8 milyondur. Keçən il məsələn hətta ondan da daha yüksək rəqəm olmuşdu. Və bu da çox önəmli bir mexanizm oldu. Bu sahədə də bizim vətəndaşlığımızın məmnunluq səviyyəsi artıq 90% keçib. Başlanğıcda 80% ətrafındaydı, artıq 90% keçibdir. O istiqamət də təkmilləşdirilir. Artıq il ərzində bizim 2 milyonadakı vətəndaşımız mərkəzə getmədən, çağrı mərkəzi vasitəsilə o xidmətləri əldə edə bilir. Bu da önəmli bir alət idi, önəmli bir istiqamət idi ki, vətəndaşlara xidmət üçün bu istiqamətimizi açıq. Üçüncü bir istiqamətimiz isə elektronlaşmadır. Bəlkə də növbəti suallardan biri bu olacaqdır. Elə mən dosta toxunmuşkən bunu da həyata etməyə çalışım. Çox böyük elektronlaşma proqramı həyata keçirildi dostun həyata keçməsi üçün. Bu 159 xidmətin hər birinin xüsusi pasportu hazırlandı. Xüsusi icra manualları hazırlandı. İşçilərimiz təlimləndirildi və onun data bazası yaradıldı. Çünki o 9-10 dəqiqəlik dövrdə vətəndaşımızı yola sala bilməyimiz üçün bizim əlimizdə kifayət qədər məlumat bazası formalaşmalıdır. Resurs olmalıydı bunu etmək üçün. Ona görə də 159 xidmətin 147-sini bugünə biz elektronlaşdırmışıq. Yəni 90%-in üzərində elektronlaşmaya nail olmuşuq. Bu 147 xidmətin 60-a yaxını proaktivdir. Yəni hətta vətəndaşın elektron müraciətinə belə ehtiyacı yoxdur. Bizim özümüz sistemlər üzərindən vətəndaşın hüququnu müəyyən edirik. Necə ki, proaktiv pensiya təyinatı, uşağın anadan olmasına görə ödəniş və s. bu kimi xidmətlər. Və o xidməti təmin edirik. Onlara ad günündə xəbər veririk, onların pensiyası təyin olunmasına dair. Və mən vurğulayım ki, bugünə bizim 1 milyonadakı vətəndaşımız
proaktiv qaydada sosial ödənişlə təmin olunublar. Burada müavinətlər də olubdur, Azərbaycan Respublikası Prezidentinin təqaüdləri də olubdur, pensiya təyinatı da olubdur. Dəqiq rəqəm 920 minin üzərindədir. Yəni 1 milyon vətəndaşımız hər hansı bir qapı döymədən, hər hansı bir ünvana getmədən, hər hansı bir arayış toplamadan birbaşa olaraq bu ödənişi əldə etməyə başlayıblar. Digər bir tərəfdən elektronlaşma çərçivəsində bizim ümumi göstərdiyimiz, vətəndaşlarımıza göstərdiyimiz xidmətlər son 5 ildə 150 milyonu keçibdir. 150 milyon, 10 milyonluq əhalisi olan bir vətəndaşı olan bir ölkə üçün çox böyük rəqəmdir. 150 milyon vətəndaşımıza biz elektron xidmətlər üzərindən dəstək göstərmişik. Özəl qurumları, dövlət sektorunun elektron sorğularını, müraciətlərini digərinə əlavə elədiksə, bu rəqəm dəfələrlə artıqdır. Təkcə ötən il özəl sektorun müraciətlərinin sayı 120 milyondan artıq olubdur. Özəl sektor dedikdə biz banklarımız, sığorta şirkətlərimiz, özəl işə götürənlər, əmək və məşğulluq alt sistemi üzərindən əmək müqaviləsi imzalayanlar, ona dəyişiklik edənlər və s. bunu da nəzərə alırıq. Bütün bunlar birlikdə son 6 illik rəqəmimiz 1 milyarda yaxınlaşır. Bu elektronlaşma ən önəmli alətlərimizdən biri oldu. Çünki birinci növbədə elektronlaşma şəffaflığı təmin etdi. Elektronlaşma əl çatanlığı təmin etdi, vətəndaşlarımızın hüquqlarının təmin olunmasına bizə böyük bir dəstək verdi. Eyni zamanda işçi sayımızı azaltmağa nail olduq burada. Əgər Nazirlik 2018-ci ildə cəmi 103 xidmətlə 12 mindən çox əməkdaşdan ibarət idisə, bugün xidmət sayımız 159-a qalxıb, yəni 50%-dən çox bir artım var xidmət sayımızda. Amma buna baxmayaraq, əməkdaş sayımız 8 minə düşübdür. Təqribən 30% azalıbdır. Çünki elektronlaşma? Elektronlaşma, xidmətlərin optimallaşdırılması, sürətlənməsi, dediyimiz kimi təkrarlanan xidmətlərin bir yerə yığılması, bunun hamısı bir kompleks bir nəticə veribdir bizim də. Təsadüfü deyil ki, sırf elektronlaşma üzrə biz... Deməli, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi Dost Rəqəmsal İnnovasiyalar Mərkəzi 20-dən çox mükafat alıbdır. Və bugün bayaq qeyd etdiyim Rumıniyada, Serbiyada biz onların elektronlaşdırılmasına dəstək veririk. Moldovada artıq böyük ölçüdə yekunlaşdırmışıq və yay aylarında Moldovada Dost Mərkəzinin açılması planlaşdırılır. Özbəkistanda 50 üzrə elektronlaşmanı aparırıq. Bu elektronlaşma bizim ən böyük nailiyyətlərimizdən biridir. Dostla birlikdə bu elektronlaşma bunu təmin etdi. Ona görə də dost biz dedikdə, dosta təkcə dost mərkəzi olaraq baxmalı deyirik. Dost mərkəzi, çağrı mərkəzi, elektronlaşma xidmətləri və ən önəmlisi bu dostda, dost mərkəzlərində, çağrı mərkəzində, elektronlaşma sahəsində çalışan, işləyən bizim əməkdaşlarımız. Çünki yeni bir dəyər də yaratdıq. Bugün orada işləyən, bu qurumların hər birində işləyən gənclər, universiteti yeni bitirib, sosial sahə üzrə təcrübə toplamış və artıq bu sahədə universal bir mütəxəssisə çevrilmiş şəxslərdir. Artıq onlar sırf məşğulluq, sırf əmək münasibətləri, sırf pensiya üzrə ixtisaslaşmırlar. Onlar vətəndaşın sosial vəziyyətini tam qiymətləndirə biləcək bir mütəxəssisə çevriliblər və bu məmnunluq göstəricisi də onlara verilən ən böyük mükafatdır. Mən düşünürəm ki, dost modelinin ən böyük mükafatı beynəlxalq mükafatlar, digərləri kənara qalsın. Ən böyük mükafatı vətəndaşlarımızın verdiyi o 98,2%-lik məmnunluq göstəricisidir. Və inanıram ki, bu mexanizmin gələcəyi də daha da parlaqdır, daha işıqlıdır. Və əlbəttə ki, heç şübhəsiz siz bir məsələyə toxundunuz. Burada xidmət keyfiyyətinin yaxşılaşdırılması və onun gözəl bir nümunəsinin olması və bu nümunənin beynəlxalq müstəviyyə daşınması. Amma istərdik ki, digər bir sahəyə toxunaq. Bugün aprel döyüşlərinin başlamasından 8 il keçir və heç şübhəsiz ki, bu istiqamətdə də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin çox mühüm işlər gördü. İstər həminki dövrdə, istər 2-ci Qarabağ müharibəsi dövründə bu proses və onlara həyata keçirilən komanda, onlarla bağlı görülmüş işlər və bu işlər nəticəsində əldə olunan nailiyyətlər hansılarıydı və həminki dövrü necə xatırlayırsınız? Ümumiyyətlə, ilk öncə mən həm aprel şəhidlərimizə, həm 1-ci Qarabağ müharibəsi, ondan sonraki dövr, 2-ci Qarabağ müharibəsi, vətən müharibəmizin şəhidlərinə Allahdan rəhmət diləyirəm. Və bu döyüşlərdə, vətən uğrunda sağlamlığını itirən, əzalarını itirən bizim əskərlərimizə, qəhrəmanlarımıza şəfaət diləyirəm. Vətən müharibəsindən sonra Cənab Prezidentin qarşımızda qoyduğu əsas
tələblərdən, əsas tapşırıqlardan biri də məhz şəhid ailələrinin, müharibə əlillərinin sosial təminatının gücləndirilməsi idi. İlk öncə elə ilk addımı Cənab Prezident öz fərmanları ilə atdı. Bütün onlara ödənilən sosial ödənişlər orta hesabla iki dəfə artırıldı. Və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə tapşırıqlar verildi. Qısa müddət ərzində dost mərkəzlərində vahid əlaqələndirmə mərkəzləri yaradıldı. Burada müxtəlif icra hakimiyyəti orqanlarının, 5 nazirliyin və 71 yerli icra hakimiyyəti orqanının 26 xidməti formalaşdırıldı, mərkəzləşdirildi və bu xidmət vətəndaşlarımıza göstərilməyə başladı. Mən xüsusi olaraq vurğuluyum ki, ötən dövr ərzində 128 min unikal fərdimizə 336 min xidmət göstərmişik. Bu, önəmli bir rəqəmdir, önəmli bir nəticədir. Bütün şəhid ailə üzvləri, bütün müharibəli olan insanlar, veteranlarımız sosial ödənişlərlə əhatə olunubdur. 115 min ancaq sosial ödəniş təyin olunubdur. Paralel olaraq onların mənzil təminatı proqramı həyata keçirilibdir. Bu, ən böyük proqramlarımızdan biridir və cəmi 3 il ərzində 6000 mənzil bu kateqoriyadan olan insanlarımıza təqdim edilibdir. Ümumilikdə isə götürdükdə biz artıq 15 minə yaxın, daha dəqiq rəqəmlə 14800 mənzil və fərdivi şəhid ailələrinə, müharibə əlillərinə təqdim etmişik. Avtomobil təminatı proqramı həyata keçirildi. Bugünə biz 7704 avtomobili vətəndaşlarımıza, bu kateqoriyadan olan müharibə əlillərimizə təqdim etmişik. Post müharibə dövründə isə bu rəqəm artıq 528-dir. Sizin sürətinizdə daha aşağı rəqəm idi, çünki mart ayının sonlarında daha bir partisi bizim əməkdaşlarımıza, vətəndaşlarımıza bu mənzillər, bu avtomobillər təqdim olundu. Onların məşğulluğu xüsusi diqqətdə saxlanılıbdır. 22 mindən artıq müharibə veteranı, şəhid ailə üzvü, müharibə əllimiz aktiv məşğulluq proqramlarına cəlb olunublar. Onlar üçün müxtəlif deməli, işə düzəltmə proqramları həyata keçirilib, özünü məşğulluq proqramları həyata keçirilibdir. Ölkə başçımızın elan etdiyi məşğulluq marafonu çərçivəsində minlərlə müharibə veteranımız və müharibə əllimiz işlə təmin olundular. 11 min müharibədə sağlamlığına deməli, yara almış, sağlamlığına təsir almış bizim döyüşçümüzə sosial, psixoloji və reabilitasiya xidmətləri həyata keçirilibdir. Yəni, bu çox geniş bir proqramdır. Bir tərəfdən biz onların sosial ödənişlərini təmin edirik, digər bir tərəfdən biz onların mənzil avtomobil təchizatını həyata keçirdirik, üçüncü bir tərəfdən onların reabilitasiyasını, sosial, psixoloji dəstəyin verilməsini həyata keçirdirik. Bir dəfəlik ödəmələr həyata keçirdirik, sağlamlığını itirən şəxslərə ağır yaralı, yüngül yaralı və müharibə əlili olmasından asılı olaraq müxtəlif ödənişlər həyata keçirilir. Bu, kompleks bir tədbirdir və mən düşünürəm ki, növbəti dövr üçün də bunun ən əhəmiyyətli hissəsi məhz onların məşğulluğudur. Çünki məşğulluq proqramları vasitəsilə biz onların əmək bazarına inteqrasiyasını təmin etməliyik, onların fəaliyyətini, öz rifahını qurmasına bir şərait yaratmalıyıq. Təsadüfü deyil ki, biz özünü məşğulluq proqramlarında da onlara xüsusi bir kvot ayırmışıq və artıq 10500 müharibə əlilimiz və müharibə veteranımız məhz özünü məşğulluq proqramı çərçivəsində özünün kiçik biznesini, mikro biznesini qurubdur və bu proseslərə davam edəcəkdir. Əslində, çox ciddi rəqəmlərdir və bunlara toxundunuz. Ümumilikdə suallar da hamısı ümumiləşdirilmiş fərdi qaydada verilən suallardır. Mən vətəndaşlarımızın bir daha diqqətinə çatdırmaq istərdim ki, əziz dostlar, bizim verilişimiz canlı yayımlanır və siz bu canlı yayımda heç şübhəsiz ki, sualları ünvanlayacaqsınız. Fərdi qaydada olan suallarınızı bizim əməkdaşlarımız canlı yayımda belə deyək, cavablandırırlar. Amma bu sualları məcburən mən ümumiləşdirməliyəm, çünki kifayət qədər eyni məzmunludur və toxunmaq istərdik ki, özünü məşğulluq proqramına. Çünki bununla bağlı kifayət qədər çox sayılı suallar var, cənab nazir. Siz toxundunuz şəhid ailələri və müharibə veteranlarına bağlı görülmüş işlər, amma bunun fonunda ayrıca olaraq özünü məşğulluq proqramına bağlı görülmüş işlərə də toxunsaq tam yerinə düşərdi. Böyük məmnuniyyətlə, amma icazənizlə bir məsələni də şəhid ailələri, müharibə əllərimizlə bağlı qeyd edeyim. Bu həm də Mehriban xanımın təşəbbüsü ilə biz böyük bir proqram başlatdıq. Müharibədə öz əzalarını itirmiş qəhrəmanlarımız üçün ən yüksək müasir texnologiyalı protezlərin təchizatına və mən vurğulaya bilərəm ki, tibbi cəhətdən mümkün olan bütün vətən müharibəsi əlillərinə, kimlər ki, öz əzalarını itirmişdi,
bu en yüksek texnologiyalı protezler təmin olundu. Eyni zamanda biz daha önceki dövrdə, aprel döyüşlərində, 1-ci Qarabağ müharibəsində əzalarını itirən qəhrəmanlarımızı da bu proqramı genişləndirdik və bugünə artıq 500 ədək bizim bu kateqoriyadan olan vətəndaşımıza ən yüksək texnologiyalı protezlər təchiz olunub ki, bu protezlər onların həmin itirilmiş əzasının, ayağının, əlinin və ya dirgə orqanının funksionallığını 80% ədək bərpa edə bilirlər. Əlbəttə, çox şey onların özlərindən asıldı buna uyğunlaşmaq, çünki onlar xüsusi reseptorlar vasitəsilə, beyin vasitəsilə idarə olunurlar və bugün çox uğurlu nümunələrimiz də var mütəmadi olaraq. Biz onların turnirlərində təşkil edirik. Əlini itirən bu yüksək texnologiyalı protezli əli olan vətəndaşlarımız, əsgərlərimiz var ki, qəhrəmanlarımız var ki, tenis oynayırlar, ayağını itirənlər futbol oynayırlar. Viral olmuşdu sosial şəbəkələrdə, kifayət qədər genişdə yayılmışdı. Və biz bunu həqiqətən çox sevinirik. Onların göstəriciləri bugün hətta tam sağlam insandan da üstün olan göstəriciləri olan əməkdaşlar. Bizim əsgərlərimiz, qəhrəmanlarımız var. Özünü məşğulluq proqramına gəldikdə bu bizim ən böyük, ən geniş yayılmış aktiv məşğulluq tədbirimizdir. Özünü məşğulluq proqramının əsas məqsədi həssas təbəqədən olan işsiz şəxslərimiz üçün öz mikro və kiçik biznesini qurmaq imkanı yaratmaqdır. Və qeyd etdiyim kimi bugünə artıq 78 min ailədə bu bizneslər yaradılıbdır. Burada çox müxtəlif istiqamətlər var. Kənd təsərrüfatı sahəsində heyvandarlıq var. Burada həm iri buynuzlu malqara, həm xırda buynuzlu malqara, yəni qoyunçuluq, keçiçilik də var, inəkçilik də var, arıçılıq da var. Eyni zamanda çox geniş bizim xidmət və istehsal sahəsində proqramlarımız var, paketlərimiz var və təqribən 46 müxtəlif istiqamət üzrə biz vətəndaşlarımızı aktivlərlə təmin edirik. Və mən bugünə vurğulaya bilərəm ki, bura maraq dədinin artıq böyükdür. İllik orta hesabından 100 minə dək vətəndaşımız müraciət edir. Çox təəssüf ki, bugünkü resurslarla biz 15, 16, 17 min ailəni əhatə edə bilirik. Amma düşünürəm ki, bu da çox yəni Azərbaycan masşdabında ölkə üçün yetərli rəqəmdir və bu rəqəm üzərindən daha keyfiyyətli icranın üzərində biz daha çox konsentrasiya olmalıyıq. Bugün bizim nəticələrimiz çox uğurludur və biz həm Dünya Bankı ilə, həm digər beynəlxalq təşkilatlarla birgə apardığımız monitorinqləri də görürük ki, ümumi dayanıqlıq və uğur faizimiz sahələrdən, istiqamətlərdən asılı olaraq 70-80% arasında dəyişir. Bu çox böyük nəticədir. Çünki hətta insanlar öz birbaşa, öz vəsaitlə qurduğu bizneslərin çox böyük bir hissəsi növbəti 3-5 ildə itirilir. Müflis olurlar, batır və ya uğur qazana bilmirlər. Lakin özünü məşğulluq proqramında seçilmiş aktivlər, istiqamətlər bizim əhalimizin ehtiyaclarına daha uyğun olduğuna görə bugün biz hətta 5 il öncə, 4 il öncə aktiv verilmiş ailələrdə də böyük əksəriyyətində, 3-də 2-sində və daha yüksəyində bu biznesin davam etdiyini görürük. Bu ən böyük bizim nəticəmizdir, nailiyyətimizdir. Çünki Azərbaycanda bu maşlarda kiçik və mikro biznesin yaranması təkcə onların sosial rifahı deyil, eyni zamanda ölkə iqtisadiyyatına böyük bir tövbədir. Növbəti mərhələrdə proqramımız genişlənək devam edəcəkdir. Bugün proqram iki ana istiqamət üzrə icra olunur. Bir, işdən sığorta fondunun vəsaitlərinin hesabına, digəri isə Dünya Bankı ilə birlikdə Dünya Bankı layihəsi hesabına. Paralel olaraq bizim sosial tərəfdaşlarımız da buna böyük maraq göstərir. Həm Banklar Assosiasiyası, həm Həmkarlar, Azərbaycan Həmkarlar İttifaqı Konfederasiyası, Sahibkarlar Konfederasiyası hər biri maraq göstərir və müəyyən həcmlərdə bu tipli ailələrin aktivlərlə təmin olunmasına dəstək verirlər. Özünü məşğulluq proqramı bizim ana məşğulluq aktiv məşğulluq tədbirlərimizdən biridir və biz inanırıq ki, onu növbəti dövrdə də biz icra edəcəyik. Və əlbəttə ki, əziz dostlarımız, biz canlı yayımdayıq və canlı yayımda sizin suallarınızı böyük məmnuniyyətlə cavablandırırıq. Bilirsiniz ki, canlı yayımımız başlayıb, artıq 40 dəqiqəyə yaxın bir vaxt əhatə etmişik. Kiçik bir fasilə verəcəyik. Kiçik bir fasilədən sonra təkrar qayıdırıq. Vətəndaş suallarınızı ünvanlayırsınız. Eyni zamanda kiçik bir xatırlatma da edeyim ki, bizim WhatsApp nömrəmiz var. Bu WhatsApp nömrənizə siz müraciətlərinizi ünvanlaya bilərsiniz. WhatsApp nömrəmiz hansıdır? 0 10 3
142-142-142-142-ni bilirsiniz. Bu bizim çağrı mərkəzimizdir. 010-342-142 WhatsApp nömrəsini yazmaqla siz sualınızı və müraciətinizi, video müraciətinizi də ünvanlaya bilərsiniz. Böyük məmnuniyyətlə biz Dost TV-də bu müraciətləri cavablandırmış olacaq. Qısa bir fasilə təkrar qayıdırıq. Əziz dostlar, Dost TV-nin efirindəyik. Canlı yayınlanır, sosial saatı izləyirsiniz və qeyd etdiyimiz kimi biz bugünkü proqramımızda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin fəaliyyət istiqamətinə bağlı sualları cavablandırırıq. Nazir Səlil Babayev bizim studiyamızın qonağıdır və siz suallarınızı ünvanlaya bilərsiniz. Biz, Cənab Nazir, bir sıra sahələri əhatə elədik, xüsusən əldə olunmuş uğurlar, yeniliklər, elektronlaşma sahəsində. Amma böyük qayıdışla bağlı görülmüş işlərə burada xüsusi toxunmağın yeri olardı. Çünki bu proses artıq çox böyük uğurla icra olunmaq mərhələsindədir. Nələr bizi gözləyir, proses necə gedir və gələcəklə bağlı fikirləriniz? Ümumilikdə Azərbaycan tarixində biz ən böyük şanlı bir səhifələrdən birinin şahidi olduq hamımız birlikdə. Həm 20-ci ildə, həm ondan sonraki dövrdən sonra 23-cü ildə antiterror əməliyyatı nəticəsində Azərbaycan həm ərazi bütövlüyünü bərpa etdi, həm də öz torpaqları üzərində suverenliyini tam şəkildə təsbit etdi və Ali Başkomandanımızın ətrafında sıx birləşən Azərbaycan xalqı, Azərbaycan əskəri böyük bir şanlı tarix səhifəsi yazdı. Əlbəttə ki, bu uğurdan sonra növbəti mərhələ gəlir. İşğaldan azad olunmuş ərazilərin bərpa edilməsi və ora bizim vətəndaşlarımızın köçürülməsi. Artıq orada görülən çox böyük maşdabda işdən hər birimizin xəbəri var. Bir tərəfdən minalardan təmizlənmə ilə bağlı böyük işlər aparılır və çox böyük resurslar, əmək sərf edilir bu istiqamətə. Digər tərəfdən isə erməni teröristlərinin demək olar ki, tam şəkildə dağıtdığı, sıfıra çıxan, talan etdiyi bir ərazini sıfırdan qururuq. Artıq günü-gündən kəndlərimiz, şəhərlərimiz çəhlənir və bizim məcburi köçkünlərimiz, əslində qalsa keçmiş məcburi köçkünlərimiz öz doğma yurdlarına, yuvalarına qayıdır. Bugünə artıq 5000-ə yaxın, 5000-dən artıq hətta deyərdim, bizim vətəndaşımız öz doğma yuvalarına, yurdlarına qayıdıblar. İşğaldan azad olunmuş ərazilərimizdə, Füzulidə, Laçında, Ağalıda, digər ərazilərimizdə məskunlaşmağa başlayıblar. Geri qayıdan bizim vətəndaşlarımızın təqribən yarısı 2500-dən biraz artığı əmək qabiliyyətli şəxslərdir. Və əlbəttə ki, onların həmin ərazilərdə öz həyatını quruması üçün onların məşğulluğu təmin edilməlidir. Çünki təkcə evin verilməsi ilə, müəyyən bir imkanın yaradılmasına və ya sosial ödənişlərlə həyat qurulmur, ərazi qurulmur, iqtisadiyyat inteqrasiya olunmur. Ona görə də Cənab Prezidentin rəhbərliyi ilə böyük qayıdış proqramı hazırlandı. Bu proqram çərçivəsində eyni zamanda çox sayılı məşğulluq tədbirləri də nəzərə tutuldu. Bugünə biz təqribən 2500 vətəndaşımızla aktiv iş aparmışıq. Onların 1500-ünü daimi işlə artıq təmin etmişik. Daimi işlə təmin etmişik və 1000 nəfərlə də aktiv iş aparılır. Cari ilə ərzində nəzərə alaraq ki, 20000-dən artıq da vətəndaşımız gələcək. Çox böyük işdə qarşımızda hədəf olaraq durur. Ona görə də bütün aidiyyəti dövlət qurumları ilə birlikdə, özəl sektorumuzla birlikdə, o da çalışan padratçılarla birlikdə
ən böyük üstünlük prioriteti məhz məskunlaşmış şəxslərin məşğulluğunun təmin edilməsinə veririk. Dövlət özəl münasibətləri məsələsi də var. Bir mənalı olaraq biz onlarla çox sıx işləyirik və qarşıdakı dövrdə inanırıq ki, bugün iş apardığımız minədək məskunlaşmış şəxsin və növbəti mərhələlərdə gələcək şəxslərin məşğulluğunu biz orada təmin edə biləcəyik. Paralel olaraq onlara özünün məşğulluq proqramı çərçivəsində xüsusi kvota ayırmışıq. Digər aktiv məşğulluq tədbirləri vasitəsilə onlara dəstək vermək istəyirik. Qarşımızda duran növbəti bir çətinlik geri qayıdan vətəndaşlarımızın bir çoxunun ixtisassız şəxslər olmasıdır. Ona görə də xüsusi olaraq Qarabağ və Şərqi Zəngəzur bölgəsinə köç edən insanlarımız üçün biz peşə hazırlığı proqramlarını hazırlamışıq və ilə ən azı 3000 bu kateqoriyada olan vətəndaşımıza biz peşə hazırlığı vasitəsilə yeni ixtisas, səriştə bilik verəcəyik. Onların işə cəlb olunacaq. Cəlb olunacaq. Artıq bizim həm Qarabağ peşə hazırlığı mərkəzimiz, həm də ona dək seçdiyimiz 10 özəl peşə hazırlığı şirkətləri, mərkəzləri bu ərazidə aktiv fəaliyyətə başlayıblar. Vətəndaşlarımız bax bu peşə mərkəzlərinə müraciət edə bilərlərmi ki, hansılar ki orada nəzərdə tutular? Bir mənalı olaraq həm onlayn müraciət edə bilərlər. Həm dost mərkəzləri və ya dost mərkəzi olmayan regionlarımızda məşğulluq mərkəzləri vasitəsilə müraciət edə bilərlər. Çağrı mərkəzi vasitəsilə müraciət edə bilərlər və biz bir neçə dəfə mediada, mətbuatda bununla bağlı elan vermişik. Füzuli məskunlar, sakinləri üçün, Cəbrayıl sakinləri üçün, deməli Laçın sakinləri üçün, Şuşa, Xankəndi sakinləri üçün. Çünki bizim proqramımız genişdir və biz ən azı ildə 3000 bizim bu kateqoriyada olan vətəndaşımıza bu təlimləri keçməklə 12 minə yaxın vətəndaşımızı əhatə etməyə planlaşdırırıq. Paralel olaraq Təhsil Nazirliyi, Elm və Təhsil Nazirliyinin peşə məktəblərində analoji proqram elan ediblər. Bir o qədər də vətəndaşımız onları əhatə edəcəklər. Ümumi plan ondan ibarətdir ki, məskunlaşan sakinlərdən ən azı 20-25 mininə peşə hazırlığı və peşə tədrisi verilsin. Onların bilik və səriştələri artırılsın, onların ixtisası formalaşsın və bu ixtisasla onlar artıq ixtisassız işçi qüvvəsi kimi. Bazara hazırlıq olsun. Daha yüksək belə deyək, keyfiyyətli mütəxəssis kimi daha yüksək əmək haqqı olan işlərə cəlb olsunlar. Bu istiqamətdə aktiv iş aparılır. Dediyim kimi artıq 1500 nəfər işlə təmin olunubdur o ərazidə yaşayan. Növbəti 1000 nəfər üçün də aktiv işlər aparılır. Yeri gəlmişkən suallar yazırlar. Bu suallardan birini bizi bu dəqiqələrdə jurnalistlərimiz də izləyir. Eyni zamanda müxtəlif qeyri-hökumət təşkilatının nümayəndələri izləyirlər və şəhid ailələrinə qayğı cəmiyyəti tərəfindən belə bir sual ünvanlanıb ki, DOST MMC-də haqqı ödənilən ictimai işlər üzrə növbəlikdə olan vətəndaşlar necə belə deyək də bölünəcək, planlama necə aparılacaq, aqibəti necə olacaq sualını ünvanlayırlar bizə. DOST MMC deyil, DOST İş Mərkəzi MMC-dir. İlk öncə o düzəlişi verin. Bu, haqqı ödənilən ictimai işlər proqramı ayrıca bir proqramdır. Bu proqram 2015-ci ildən sonra elan olunmuşdu və o proqram əsasən yerli icra hakimiyyəti orqanları tərəfindən həyata keçirilən bir proqram idi. Artıq 2019-cu ildə ölkə başçısının tapşırığına müvafiq olaraq bu proqram DOST agentliyi tərəfindən əlaqələndirilməyə başladı və bunun üçün DOST İş Mərkəzi məhdud məsuliyyətli cəmiyyəti yaradıldı. Cəmiyyətin rolu bu sahə üzrə müraciət edən şəxslərin növbəliyin müəyyən edilməsi, onların yerli icra hakimiyyətinə, bir onu da məlumat verim, yəni DOST İctimai İşlər Proqramı iki ana istiqamətdə aparılır. Onun 38 minlik kvotası, 38 min nəfərlik kvotası yerli icra hakimiyyətlərinə dəstək onlarla birlikdə icra olunur. 18 minlik kvotası isə iri dövlət müəssisələrində birgə icra olunur. Ona görə də DOST İş Mərkəzinin əsas funksiyası müraciət edən insanların növbəliyini müəyyən etmək, onların yerli icra hakimiyyəti ilə və ya təhkim olunacağı iri dövlət müəssisəsi ilə birgə işə götürülməsini təmin etmək və ondan sonra bu istiqamətdə fəaliyyət göstərən ya yerli icra hakimiyyəti orqanına ya da ki iri dövlət müəssisəsinə onları əlaqələndirən onların işini təmin etməkdir. Paralel olaraq da DOST
iş mərkəzi tərəfindən monitorinqlər həyata keçirilir və işə gəlməyən, yalnız adı gedən, hər hansı bir digər səbəblərdən, üzürsüz səbəblərdən fəaliyyət göstərməyən şəxslər də bu proqramdan kənarlaşdırılır. Yəni il ərzində təqribən 15-17 min nəfərində monitoringi həyata keçirilir. Çünki onların sırf işə cəlb olunması, işləməsi məsələsi artıq dost iş mərkəzi tərəfindən yox, məhz təhkim olunduqları yerli icra hakimiyyəti orqanı və ya iri dövlət müəssisəsi tərəfindən təmin olunur. Hal-hazırda bu kvota üzrə 50 minə yaxın vətəndaşımız çalışır və bizim ana məqsədimiz də bu ictimai işlərin müvəqqəti olmağını tam şəkildə təmin etməkdir. Yəni, bu ictimai işlər daimi iş deyil. Bunlar müvəqqəti, həmin əsas kateqoriyadan olan insanın əmək bazarına girməsi üçün bir imkan yaratmaq üçündür. Və onlar müəyyən qədər dövr burada işləyikdən sonra digər aktiv məşğulluq tədbirləri vasitəsilə əmək bazarına inteqrasiya olunmalıdırlar. Bu baxımdan onları da biz mütəmadi olaraq təşviq edirik ki, burada proqramda olma müddətləri 1, 2, maksimum 3 ili keçməsin. Artıq ondan sonraki dövrdə əmək bazarında digər istiqamətlər üzrə işlərə cəlb olunsun. Bu prosesdə bu şəkildə idarə olunur. Aydındır. Və digər bir sual gəlib, hazırda vətəndaşlarımızın suallarının ümumiləşdirilmiş qaydada qeyd etdiyim kimi verirəm. Xüsusən də ünvanlı sosial yardımın şərtlərlə bağlı qeyd olunur. Hər hansı bir dəyişiklik və yenidən baxılmasına ehtiyacı varmı, necə düşünürsünüz? Və xüsusən də bu gələcəkdə ailələrin istifadəsində olan avtomobillə bağlı sualda ünvanlılar bu məsələ ilə də bağlı hər hansı bir yeni yanaşma olacaqmı? Ümumilikdə ünvanlı sosial yardımın verilməsi şərtlərinin yenidən hesablanması və ya da yenidən gözdən keçirmə. Çünki çox saylı suallar ilə bundan bağlıdır. Bundan bağlı dəfələrlə həm Dövlət Sosial Müdafiə Fondundan, həm Nazirlikdən böyük açıqlamalar verilibdir. Ünvanlı sosial yardım proqramı çox ciddi şəkildə inkişaf etdirilibdir. Və birinci onu qeyd edeyim ki, hər zaman ünvanlı sosial yardımın hesablanması üçün müəyyən olmuş ehtiyac meyarı yaşayış mühümündən aşağı idi. Artıq keçən il ilk dəfə olaraq onu yaşayış mühümünə bərabərləşdirdik. Digər bir tərəfdən, ünvanlı sosial yardıma giriş imkanları genişləndirildi və ünvanlı sosial yardıma yönədilən vəsait məbləği 3 dəfə artırıldı. Bugün artıq ünvanlı sosial yardımın orta məbləği təqribən 450 manat ətrafındadır. Halbuki bir neçə il öncə bu məbləğ 150-160 manat ətrafındaydı. Həm vəsait artırıldı, orta aylıq vəsait. Cəlb olunan şəxslər, 70 minə yaxın ailə, 300 minə yaxın insan bugün ünvanlı sosial yardım alır. Müraciət forması çox sadələşdirildi. Faktiki olaraq bugün vətəndaşımız ailə tərkibinə dair müvafiq notariusda təsdiq olunmuş sənədlə elektron qayda müraciət edir və onun müxtəlif qurumlar üzrə yoxlanmasını biz elektron şəkildə həyata keçirdirik. Və 27 qurumla inteqrasiya olunmuş bir sistemdir. 27 qurum üzrə biz onların gəlirlərini və o ailənin ehtiyac meyarından, adam başı ehtiyac meyarından yuxarı və ya aşağı olmasını müəyyən edirik. Bununla bağlı prosedurlar çox sadələşdirilib, qaydalar çox təkmilləşdirilibdir. Lakin biz nəzər almalıyıq ki, ünvanlı sosial yardım passiv dəstək alətidir. Və heç də hökumətin niyyəti heç zaman ondan ibarət deyil ki, bütün əhalini biz ünvanlı sosial yardımla əhatə etməliyik. Bu passiv alətdir və Azərbaycan da dünyanın bütün mütərəqqi ölkələri kimi daha çox aksent verir ki, biz insanları daha çox aktiv alətlərə cəlb etməliyik. Passiv alətlərdə biz onları saxlamağa çalışmamalıyıq. Ona görə də gəlirlərin hesablanması mexanizminə mütəmadi baxılır. Bugün qanunvericiliklə müəyyən edilmiş mexanizm üzərindən iş aparılır. Və biz düşünürük ki, kifayət qədər də uğurlu iş aparılır. 300 min əhalimiz elektron qaydada bu müraciətlərini edirlər. Onların elektron qiymətləndirilməsi aparılır. Və yekunda nəzərə alaraq ki, xüsusilə regionlarımızda bir çox evlər tam qeydiyyatdan keçməyiblər, keçilməyibdir. Bir çox gəlirlər tam qeydə düşmür. Maddi məişət şəraitin yoxlanması da həyata keçirilir. Bəli, burada çox böyük manipulyasiya etmək istəyən şəxslər də var. Mən buna da hər mən toxunmalıyam. Bu sahə üzrə çox təəssüf ki, müxtəlif vasitəçilər meydana çıxıbdır. O vasitəçilər yalandan bir günlük, bir aylıq deməli şirkətlər və ya fərdi sahibkarlıq deməli qeydiyyatı nömrələri götürürlər. 50 nəfəri, 100 nəfəri güya işə götürürlər.
onların adından ünvanlı yardım için müracaat edirlər. Sosyal sığortaklarını bir ay ödeyib sonradan dayandırırlar. Nazirlik tərəfindən mütəmadi bunun monitoringi həyata keçirilir. Və belə müvəqqəti iş yerləri üzərindən sırf ünvanlı yardım için istifadə edən vasitəçilərə qarşı da tədbirlər görülür. Artıq bir çoxu hüquq mühafizə orqanlarına da təqdim olunubdur. Burada eyni zamanda mən xüsusi olaraq vətəndaşlarımıza səslənmək istəyirəm. Hər hansı bir vasitəçinin xidmətindən istifadə etməsinlər. Birbaşa nazirliyin strukturlarına, onlayn xidmətlərinə müraciət etsinlər. Elektron qaydada bu formanın doldurulmasında artıq demək olar ki, hər hansı bir çətinlik qalmır. Yalnız dediyim kimi, notariusdan təsdiq olunmuş ailə tərkibi haqqında sənəddir. Onların adından müraciət etmək hüququdur. Yerdə qalan bütün məlumatları biz elektron sistemin üzərindən çəkirik. Ona görə də prosedur çox sadələşdirilibdir. O prosedur üzərindən fəaliyyətlərini göstərməyini xahiş edirəm. Çünki bu vasitəçilərin bir çoxları da yekunda hüquq mühafizə orqanlarında öz zahidlarında özlərini xidmət göstərən və aldığı o qanunsuz vəsaitlərdə xidmət haqqı olaraq təqdim etməyə çalışırlar. Təəssüf ki, sosial şəbəkələrdə bu kifayət qədər. Ona görə də bir mənalı olaraq mən hamısından xahiş edirəm, heç kim heç bir vasitəçidən istifadə etməsin. Çünki orada çətin heç bir şey yoxdur. Sadəcə sayta girib öz şəxsiyyət vəsiqəsində olan fərdi identifikasiya nömrəsini, fin nömrəsini daxil etməlidir. Başqa hər hansı bir sənəd ondan tələb olunmur ki, kimsə hansısa vasitəçinin imkanlarından istifadə etsin. Yəni sualın ümumi konsepsiyasına gəldikdə isə bugün biz haqqı çatanların, haqqı çatan insanların sistemə daxil olmasını çox sadələşdirmişik. Və biz prosedur olaraq, inzibati prosedur olaraq hər hansı bir çətinliyin olmadığını inanırıq. Amma əgər sualın kökü ondan ibarətsə ki, ünvanlı sosial yardımın fəlsəfəsini dəyişək, işsiz şəxslərə verməyə başlayaq və ya xüsusi gəlirləri olan insanlara verməyə başlayaq. Bu tamamilə digər bir yanaşmadır. Onda biz işsizliyi təşviq etməyə başlayacağıq. Onda biz mövcud olan rəsmi əmək müqavirlərinin ləğv edilərək gəliri göstərməyə təşviq edəcək insanları. Ona görə də biz buna qarşıyıq. Ümumiyyətlə, dünyanın əksər ölkələrində də məhz ünvanlı sosial yardım konsepsiyası məşğul şəxslərə şamil olunur. Məşğul olmayan şəxslərə yox. Məşğul şəxslərə şamil olunur. Və Azərbaycan qanunvericiyi ilə məşğul şəxs də əmək müqaviləsi ilə çalışan insandır, torpaq pay mülkiyyətçiləridir və eyni zamanda fərdi sahibkarlıqla məşğul olan şəxslərdir. Və əyani təhsil alan və ya belə deyək də, özündən aslı olmayaraq işləməyən şəxslər bu proqrama müraciət edə bilmirlər. Özündən aslı olmayanda müraciət edə bilirlər. Özündən aslı olanda isə müraciət edə bilmirlər. Ona görə də konseptual olaraq biz bu konsepsiyanın qorunmasının tərəfdarıyıq. İşsizliyə görə müamilə tamamilə fərqli anlayışdır. O da işdən sığorta ödəniş tərəfindən, fondu tərəfindən həyata keçirilir. İl ərzində orta hesabla biz 15-18 min adama işdən sığorta fondu vasitəsilə ödəniş edirik. Bu tamamilə ayrı konsepsiyadır. O ödənişin niyyəti, məqsədi də fərqlidir. Onu da əgər ehtiyac olarsa geniş şəkildə şərh edərəm. Amma ünvanlı sosial yardım konsepsiyası məhz məşğul şəxslərin, insan işləyir, lakin əldə etdiyi gəlir özündən asılı olmayaraq, ehtiyac meyarından aşağıdırsa dövlətin göstərdiyi bir dəstək mexanizmidir. Ona görə də biz bu mexanizmin üzərində çox ciddi şəkildə dururuq və biz bu konsepsiyanın bu şəkildə inkişaf etməyini düşünürük. Növbəti suallar var. Pəri Muradova bizdən soruşur, qeyd edir ki, salam, mən özümdən deməli hesabımda nə qədər pensiya kapitalı olduğunu necə öyrənim, həm də hesabımdakı vəsaitlər hər il artırılır mı? Pensiya kapitalı ilə bağlı burada çox müasir və yeni bir mexanizmi biz 2019-cu ildən istifadəyə vermişik. Bu e-sosial portalıdır. E-sosial portalında bizim vətəndaşlarımıza ən böyük belə deyək, şəffaflıq, açıqlıq bir konsepsiyamızdır. Çünki hər bir vətəndaş, Azərbaycan 10 milyon vətəndaşın hər biri e-sosial üzərindən onlar bizim bir nəzarətçimizə çevrilir. Onların müxtəlif illərdə fəaliyyət göstərdiyi, işlədiyi, müxtəlif illərdə ödədiyi bütün sosial sığorta haqları burada görünür. Ona görə də mən vətəndaşlarımıza e-sosial portalından aktiv istifadə etməyə çağırıram. Bugün bizim bu portalımız üzərindən təqribən ildə 1 milyon 100 min vətəndaşımız aktiv şəkildə istifadə edir. Onlar aylıq və ya rübli əsasda özlərinin sosial sığorta kapitallarını
görürler. Pensiya kalkulatoru vasitəsilə de hesablayabilirler onlara ne kadar pensiya düşür, necə olacaqdır. Ve dövlətin öhdəliyi olarak da biz her il pensiya kapitalını önceki ilin inflasiya göstəricisinə uygun olarak indeksasiyada artırırıq. Ve bugün pensiya kapitalını nəzarət edən şəxslər her biri bunu görürler. Her ilin fevral ayında ölkə başçısının müvafiq sərəncamıyla önceki ilin inflasiya göstəricisinə uygun olarak sosial sığorta kapitalı artırılır, indeksasiya edilir. Önceki ilin orta əmək haqqı artımına uygun olarak da pensiyacıların pensiyaları indeksasiya edilir. Ona göre de mən sualı veren vətəndaşımızı da digərlərini de e-sosial portalı üzerinden bu məlumatları mütəmadi izləməyi tövsiyə edirəm. Onların pensiya kapitalı, sosial sığorta kapitalı orada göstərilibdir. İllər üzrə, aylar üzrə göstərilibdir. Əgər hər hansı bir səhv varsa, yanlışlıq varsa, çatışmazlıq varsa, onunla bağlı mütləq bizə müraciət etmələrini xahiş edirik. Nəzarət mexanizmi var. Birbaşa, ona görə də mən onu vurguladım ki, bu vətəndaşın bizə, bizim sistemlerimiz, bizim data bazamız üzərində bir nəzarət mexanizmidir. İctimai nəzarətin ən gözəl formasıdır. Çünki biz bu məlumatları köhnə arxiv məlumatlarından toplamışıq. Və orada ola bilər ki, hansı çatışamazlıq var. Əgər vətəndaşın əlində hər hansı bir sənədlər, əlavə sübutlar varsa, onların müraciəti əsasında biz o çatışamazlıqları aradan qaldırırıq. Və ona görə də mən vətəndaşlarımıza səslənirəm ki, günü bugün ona baxsınlar, sabah baxsınlar. Ki, gələcəkdə özlərinin pensiya hüquqlarını, müavinət hüquqlarını, təqaüd hüquqlarını reallaşdırılması zamanı bu suallar ortaya çıxmasın. Digər bir sual var ki, hansı bizə vətəndaşımız ünvanlayıb, onu səsləndirim. Mən 50 qrupu almaq üçün sənədlərimi vaxtında toplaya bilmədim deyə mənə yenidən 50 qrupu verilməsi 3 aydan çox çəkdi. Mən indi həmin arada qalan 3 ayın pensiyasını ala bilməyəcəm, soruşur vətəndaş. Ala biləcək və bu da bizim bildiyiniz kimi 2021-ci il və 2022-ci ildə böyük sayda biz müddəti bitən 50 kişilerin bakılmasını təmin etdik. 2016-cı ildə qəbul edilmiş qərara əsasən 50'likler avtomatik olarak uzadılmışdı 5 il müddətinə. Ona görə də ondan öncəki illərdə və növbəti illərdə də ildə təqribən 30 min, 40 min vətəndaşın 50'lik müddəti bitirdisə, məhz 21-ci ildə o 5 ilin toplanmış rəqəmi 200 min ədək vətəndaşımızın 50'lik müddəti bitdi. Və onların qiymətləndirilməsi aparılması zamanı biz gördük ki, bir çox vətəndaşımız ya müddətdən xəbər olmur və ya müvafiq qanunvericinin tələb etdiyi tibbi prosedurlardan vaxtında keçə bilmirlər. Ona görə 21-ci ildə qanunvericiliyə dəyişiklik edildi və o 21-ci ilin yanvarın birindən qüvvəyə mindi. Bu qərara əsasən 50'lik müddəti bitdikdən sonra yeni 50'liyin təyin olunmasına qədər 6 ay müddət edək vaxt keçirsə, o 6 ay müddət üçün ödəniş həyata keçirilir. Və mən bildirim ki, minlərlə vətəndaşımız bu mexanizmdən istifadə edibdir və təkcə 21, 22, 23-cü illərdə 13 milyon manatdan çox vəsait məhz həmin vətəndaşımızın müraciət etdiyi məsələ üzrə köhnə 3 ay, köhnə 4 ay, köhnə 6 ay da dövr üçün o pensiyalar ödənilib. Bəli, əlbəttə ki, burada qeyd olunur ki, vətəndaşlarımız fərdi qaydada sualları ünvanlayırlar. Onların hər birini səsləndirməyə çalışacağım. Əziz dostlar, sizsə suallarınızı cavablandırılacaq. Bizim əməkdaşlarımız canlı yayımda bu, belə deyək, proseduru icra edirlər. Siz hazırda bizi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Facebook-unda izləyirsiniz, eyni zamanda YouTube kanalı vasitəsilə izləyirsiniz və bizim qaynar xəttimiz var. Bu qaynar xəttdə də siz səsli müraciətlərinizi ünvanlaya bilərsiniz. Burada fərdi qaydada ümumiləşdirilmiş suallar arasından hardasa faktları təqdim edən vətəndaşlar bəzən olmur cənab nazir. Onlar faktları qeyd etmirlər və sadəcə ümumi şəkildə soruşur. Amma faktları qeyd edən bir vətəndaşın da sualını oxumaq istərdim. Gələn atam pensiya yaşına çatacaq deyir vətəndaşımız. Cəmi 18 il stajı var və sonuncu dəfə 2015-2016-cı illərdə işləyib. Ona pensiya düşəcəkmi yoxsa yaşa görə müavinət? Deməli, pensiya almanın bir neçə şərti var. Bir şərti yaşa gəlib çatmaqdır. 65 yaş kişilər üçündür, xanımlarımız üçün də mərhələlərlə bu yaşa çatacaqdır. İkinci şərt isə 25 il stajdır. 25 il sosial sığorta stajı. Staj nə deməkdir? İşləməli və işlədiyi dövrdə sosial sığorta ödəməlidir. Vətəndaşımızda 18 il staj olduğuna görə ümumi qayda ilə baxdıqda ona pensiya düşmür. Lakin burada da
Azərbaycan hökuməti Cənab Prezidentin təşəbbüsündən çox böyük humanist bir addım atıldı. Və mən vurğulayım ki, 2019-cu ilin yanvarın 1-dən bu qanun qüvvəyə minibdir. Nəzərə alaraq ki, çox sayda vətəndaşımız, xüsusilə 90-cı illərdə, 2000-ci ilin əvvəllərində qeyri-formal işləyirdilər, əmək müqaviləsi olmadan işləyirdilər və ya ödədikləri sosial sığorta çox az məbləğdə olurdu. Onların minimum sığorta kapitalı yığması üçün kifayət etmirdi və s. Bu kimi amilləri nəzərə alaraq, Azərbaycan hökuməti böyük bir sığorta stajı amnistiyası həyata keçirdi. Bu amnistiyaya əsasən 2018-ci ilə qədər 1 manat belə sosial sığorta haqqı ödəyən şəxsə 25 il sosial sığorta stajı hədiyə edilibdir. Və buna görə də 2018-ci ilə qədər bir gün belə rəsmi işləyib, 1 manat belə ödəniş etmiş hər bir şəxsin 25 il sosial sığorta stajı var. Bu çox böyük bir amnistiyadır, çox əhatəli bir amnistiyadır. Ona görə, əgər qeyd olunan rəqəm 15-16-cı ilə qədər işləyib, əgər rəsmi işləyiblərsə və sosial sığorta haqqı ödəyiblərsə, bircə ay belə ödəyiblərsə, onlara artıq bu amnistiya şamil olunur və onlara sosial sığorta stajı 25 il hədiyə edilir. O hədiyə çərçivəsində də onlara pensiya təyin olunur. Biz sualları cavablandırdığınız üçün sizə dərin təşəkkürümüzü bildiririk. Əziz dostlar, canlı yayımdayıq. İlk efirimizdir və sanırım bizi çox sayıda təbriklər ünvanlanır və istərdim ki, bu təbrikləri elə öz tamaşaçılarımızla, izləyicilərimizlə bölüşək. Səhv etməmişsə, Təhsil Nazirimizdən təbrikimiz var. Gəlin, Elm və Təhsil Nazirimizdən təbrik var. Gəlin, birgə izləyək. İlk növbədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dost Online televiziyasının yaradılması münasibəti ilə Dost TV-nin kollektivini təbrik etmək istəyirəm. Düşünürəm ki, Dost brendi Azərbaycanda ən uğurlu brendlərdən biri olub. Xüsusilə son dövrlərdə əhalinin əsas qrupunun ehtiyaclarının qarşılanmasında, ümumiyyətlə sosial müdafiə tədbirlərinin təşkil edilməsində, məşğulluq məsələlərində ən uğurlu fəaliyyət göstərən qurumlarımızdan biri məhz Dostdur. Bu nöqtəyə nəzərdən də inanıram ki, Dost TV də bu ənənəni davam etdirərək televiziya sahəsində insanların maarifləndirilməsi, onların ehtiyaclarının düzgün vaxt və vaxtında açıqlanması istiqamətində də uğurlu bir layihəyə çevriləcək. Öz təcrübəmizdən deyə bilərəm ki, Elm və Təhsil Nazirliyinin Təhsil TV layihəsi də oxşar məqsədlərə xidmət edir. İnanıram ki, aramızdakı olan bu əməkdaşlıq da Azərbaycan cəmiyyətinin, Azərbaycan vətəndaşının rifahının daha da artırılmasına xidmət edəcək. Eyni zamanda bu televiziyanın Azərbaycan Respublikasının prezidenti, Ali Baş Komandan və Azərbaycan ordusunun səyləri nəticəsində işğaldan azad olunmuş ərazilərdə böyük qayıdış proqramı çərçivəsində böyük töhfə verəcəyinə də inanıram. Sonda onu qeyd etmək istəyərdim ki, bir daha bu təşəbbüslə çıxış etmiş hər bir şəxsə uğur arzu edib, belə bir televiziyanın fəaliyyətə başlanılması münasibəti ilə təbrik etmək istəyirəm bütün Dost TV əməkdaşlarını. Dostinin ilk canlı yayımdasınız. Bir daha hər birinizi salamlayırıq. Bizim bu canlı yayımı bölüşüb paylaşmağı sizdən xahiş edirik. Çünki nə qədər çox vətəndaşımız bizə sualları ünvanlayarsa, bir o qədər də onların suallarını canlı yayımda səsləndirəcəyik və nazir tərəfindən suallar cavablandırmış olacaq. Vətəndaş suallarını biz birbaşa olaraq Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev ünvanlayırıq və sualdan biri də bundan ibarətdir. Vətəndaşımız qeyd edir. Anam pensiyaya çıxandan sonra 5 ildən çox işləyir. Deyirlər ki, 6 il olan kimi təzdən pensiya hesablanacaq. Bu düzdürmü? Proses necə gedir? Mən nə etməliyəm? Vətəndaş soruşur. İlk öncə mən təşəkkür edim
Emin müəllimə, xoş sözlərinə görə həmkarımıza və biz həmkar qurumlar olaraq çox sıx aktiv işləyirik. Təhsil Nazirliyinin də səhv eləmirəm. Təhsil TV-si var. Oradan da aktiv bizim bütün şagirdlərimiz istifadə edirlər. Mən inanıram ki, Dost TV doğru həm təkrarlayacaq, həm daha da genişləndirəcək. Sualla bağlı olaraq qeyd edeyim ki, bəli, qanun vericimizdə belə bir imkan var. İşləyən pensiyaçılarımızın hüquqlarının daha dolğun qorunması üçün onlar işlədiyi müddətdə 6 il tamam olduqdan sonra onların pensiyanın təkrar hesablanması hüquqları vardır. Bugün mən qeyd edeyim ki, təqribən 60 mindən artıq bizim işləyən pensiyaçılarımız var. Və bu rəqəm getdikcə də artacaqdır. Çünki xüsusilə nəzərə alsaq ki, bizim əhalimiz işləməyə daha çox meyillidir. Onlar pensiya yaşına çatdıqdan sonra belə işləməyə davam edənlər var. Onlar 6 il işlədikdən sonra topladıqları kapital, hər il indeksasiya olunaraq artmış kapital 6 ilə bölünəcək. Yəni 72 aya bölünəcəkdir və onların pensiyalarının üzərinə gələcəkdir. Bugün o müraciət üzərindən həyata keçirilir. Hal-hazırda elektron proqramda hazırlanır. Mən düşünürəm ki, cari ildə biz onu istifadəyə verəcək və artıq 6 il tam olan kimi bu proaktiv qaydada həyata keçəcək. Vətəndaşın müraciət etməyinə də ehtiyac olmayacaqdır. Bu qısa bir müddət ərzində həyata keçəcəkdir. Mən ümumiyyətlə vurğuluyum ki, bu hüquqdan istifadə edən ildə 10-12 min arası vətəndaşımız var. Bugün istifadə olunur. Daha çox dediyim kimi onlar ya elektron müraciət və ya fiziki müraciət üzərindən olur. Qısa müddət, yəni ilin sonuna dək biz bunu proaktiv həyata keçirə biləcəyik. Elektron müraciətinə ehtiyac qalmayacaq. Avtomatik həyata keçəcəkdir. Yer gəlmişkən proaktiv xidmətlərinin sahəsi də genişlənir və o da onlardan birikimi olacaq. Digər bir vətəndaşımız şəxsi qaydada soruşur və qeyd edir ki, qohumum Bakıda dostdan xidmətindən istifadə edir. Mən Şəkidəyəm. Nə vaxt mən yararlanacağam? Şəkidə də proqramımızda var. Hal-hazırda yer müəyyən edilib. Müvafiq layihələndirmə işləri aparılır. Mən düşünürəm ki, gələn ilin proqramında Şəkidə olacaqdır. Gələn il tikintiyə başlayarıq. İnşallah 26-cı ilə yekunlaşdırarıq. Sonra ümumiləşdirilmiş sualları keçək. Çünki burada böyük əksəriyyət vətəndaşlarımız da soruşur ki, müharibə əllərinə maşın veriləcəkmi? Və bu proseslə bağlı proses gedirmi, davam edirmi, bitirmi? Bir mənalı olaraq, bəli, bu proqram davam edir və mən qeyd edeyim ki, biz keçən il sentyabrında artıq növbədə olan hər kəsə əhatə etmişdik. Ondan sonraki dövrdə növbəyə duran şəxsləri də bu il əhatə edəcək. İndiyə dək 7700-dən artıq avtomobil təqdim olunub. Təkcə son 3 il ərzində 500-dən artıq avtomobil təqdim olunubdur. Bu proqram davam edir, cari ildə davam edəcək. Biz özü də xüsusi olaraq Naxçıvan üçün də bir kvota ayırmışıq. Hər il ölkə özü təqdim etdiyimiz zaman Naxçıvan üçün də ayrıca kvota ilə avtomobilləri təqdim edirik. Düşünürəm ki, cari ilin ikinci yarısında da bu ilin kvotası üzrə avtomobilləri təqdim edəcək. Orta hesabla ilə 100-120 avtomobil təqdimatı həyata keçirdirik və bu da növbədə olan insanlar, yəni bugün növbədə olan insanlar maksimum orada son 4-5 ayda növbəyə duran şəxslərdir. Ondan öncəki dövrü artıq tam şəkildə təmizləmiş. Və digər bir vətəndaşımız soruşur, qabaqlar deyir 10 ildən çox sexdə işlədim, sonra imkan olmadı, avadanlıqlarımı təzədim, məcbur qalıb sexmi bağladım. İndi deyirlər ki, nazirlik avadanlıq verə bilər, düzdürmü bu xəbər? Bayaq qeyd etdiyimiz özünü məşğulluq proqramıdır. Əgər vətəndaşımız müraciət etsin mütləq məşğulluq orqanlarına, orada olan paketlərdən seçsin. Çünki qeyd edir, sexdə işləyirdim, hansı sahə üzrə işlədiyini bilmirik. Amma orada bizim mövcud 46 istiqamətimiz var. O istiqamətlərdən biri üzrə müraciətini etsin. Düzdür, növbəllik məsələsi var. Orada bugün biz hər bir müraciət etmiş işsiz şəxs üçün fərdi məşğulluq proqramını tuturuq. O fərdi məşğulluq proqramı çərçivəsində onun scoring balı müəyyənləşir və o bala görə də növbəlliyi müəyyənləşir. Məsələn, şəhid ailəsi, müharibə əlli, müharibə veteranı olanda sosial həssas təbəqə kimi onların scoring balı daha yüksək olur, onlar növbəllikdə önə keçirlər. Digər tərəfdən bilik bacarığı həmin istiqamət üzrə, yazıldığı istiqamət üzrə öncəki təcrübəsi varsa onların da scoring balı yüksək olur. Çünki onların dayanıqlıq ehtimalı daha yüksəkdir. Məsələn, əgər insan dülgərlik üzrə işləyibsə və bugün dülgərlik avadanlığı istəyirsə, onun keçmiş təcrübəsi varsa, əlbəttə onların balları daha yüksək olur, onların növbəllik sırası da daha yaxşı olur. Və müraciət etsinlər mütləq,
növbəliyə yazılsınlar, müvafiq bizim məşğulluq orqanlarımız tərəfindən. Bakı şəhərindədirsə DOST mərkəzlərində, Qarabağ regionunsa DOST mərkəzində, digər regionlarımızsa məşğulluq mərkəzində onun fərdi məşğulluq proqramı tərtib olunsun və ona özünü məşğulluq çərçivə, proqramı çərçivəsində biz müvafiq təlimləri keçib aktivləri təqdim edə bilərik. Bundan başqa bir sual da var, hansı ki jurnalist həmkarlarımız qeyd edirlər. İşğaldan azad olmuş rayonlara köçənlər üçün hansı iş imkanları? Biz bu arədə toxunduq, amma fərdi qayda vətəndaşlarımızdan bir neçəsi də yazıb ki, indi mən gələcəkdə nəzərdə tutmuşam ki, həminki ərazilərə, yəqin ki, qeyd etdiyimiz mövzu ilə bağlıdır köçüm, amma həm uşaq indi işləyir. Gələcəkdə o işini bu proqrama qoşulsa işini dəyişə bilərmi? Yəni mən bir başa düşdüm ki, aktiv hansı ki biz qeyd edirdik kurslar var. Bu kurslara gedərək ixtisasını dəyişib yenidən orada işə başlaya bilərmi? Bu gün işlədiyi sahə üzrə də orada iş ola bilər. Yəni bizim ora köç edən vətəndaşlarımız üçün məşğulluq orqanları tərəfindən görülən silsilə proqramlarımız mövcuddur. Bu gün bizim orada 2 məşğulluq mərkəzimiz mövcuddur. Həm deməli böyük qayıdış proqramı üzrə bizim bir mərkəzimiz mövcuddur. Digər bir mərkəzimiz isə antiterror əməliyyatları nəticəsində azad olunan Xankəndi və ətraf regionlarımız üzrə. Onlar köç edən vətəndaşlarımızın hər birinin yenə də fərdi məşğulluq proqramını tutulur. Onun bilik bacarığına uyğun vakansiyalara yönəldirlər. Həm dövlət qurumlarında, həm özəl qurumlarda, həm padratçı şirkətlərdə. Bizim niyyətimiz ondan ibarət ki, bu ilin sonuna dək dövlət qurumlarımızın əməkdaşlarının o ərazidə 50%-ni məskunlaşmış şəxslərdən ibarət edəyik. Və ona görə dövlət qurumlarımıza çox sıx əməkdaşlıq edirlər bizdən, vakansiyalarını təqdim edirlər. Bilik, bacarıq, ixtisası uyğun gələnlər o vakansiyaları yönəldirik. Yox, əgər uyğun deyilsə, o şəxsləri artıq yönəldirik peşə hazırlığına. Onlara 3-9 ay seçdiyi peşədən asılı olaraq peşə ixtisası üzrə təlim keçirilir. O təlimdən sonra yenə biz mövcud vakansiyalara yönəldirik. Buna uyğun gəlməyənləri isə artıq özünü məşğulluq proqramına cəlb edirik. Yəni bizim orada alətlərimiz çoxdur. Xanımın övladı işlədiyi sahə üzrə. Əgər böyük qayıdış proqramı çərçivəsində cəlb olunan insan ailələrdəndirlərsə 140 min ailəmiz müəyyən olunubdur. Mütləq müraciət eləsinlər, biz bu proqramı keçək. Yox, əgər ora miqrasiya edib antiterror əməliyyatları zamanı azad olunmuş ərazilərimizə çalışmaq istəyirlərsə, yenə də bizə müraciət etsinlər. Burada hər hansı bir məhdudiyyət fərqi yoxdur. Hər hansı bir məhdudiyyətimiz yoxdur. Aydındır. Və digər bir sualda qeyd olunur. Burada 50 şəxslərə 50-in verilməsinin ömürlük təyin olunması prosesi ilə bağlıdır. Müddət məsələsinə gəldikdə ömürlük təyin oluna bilərmi? Bu proses özü-özündə sonra yoxlama məsələsi necə olur? Çünki hər biri fərdi qaydada yazıb vətəndaşlarımızın, amma özü necədir? Burada vəziyyət necədir? Əlillik bir tibbi, sosial bir göstəricidir. Bunun tibbi aspekti də var, sosial aspekti də var. Sosial aspekti onun cəmiyyətə, əmək bazarına, inteqrasiyası, özünə qulluq və digər aspektlərə əhatə edir. Onun orqanizminin funksiyalarını itirilməsi tibbi aspektdir. Bəli. Əgər hər hansı bir xəstəlik sağala bilməzsə, tibbi olaraq bu sübut olunsa, zaten o ömürlük olur. Məsələn, əzasını itiribdir. Əzasını itirən şəxsə əlillik ömürlük təyin olunur. Lakin tibbi cəhətdən müalicə oluna bilən xəstəliklər müddətli olurlar. Və onların da müxtəlif dövrləri var. Hər xəstəlik üçün müəyyən edilmiş dövr var. Bu tibbi kriteriyalar üzrə müvafiq qanunvericilikdə tam şəkildə tənzimlənir. Konkret xəstəlik üzrə müraciət etsə, bizim aidiyyatı ekspertlərimiz təqdim edə bilərlər ki, bu xəstəlik üzrə hansı müddətdən sonra ömürlük verilə bilir. Yenə də tibbi kateqoriyadır. Bəzi xəstəliklər var ki, ilk 3 ildə, ilk 5 ildə, ilk 7 ildə müalicə oluna bilər. Və onların müddəti bitdikcə təkrar müraciət etməlidirlər. Bir də onun stasionar müalicə dövrü də var. Ambulator müalicə dövrü də var. Bəzi vətəndaşlarımız düşünür ki, əlilliyi aldıqdan sonra müalicəni qəti şəkildə davam etməli deyilik. 3 illik əlilliyi var, 1 illik əlilliyi var və ya 5 illik əlilliyi var. Ondan sonra gəlib müraciət etdikdə artıq müalicəyə riayət edilmədiyinə görə təkrar müalicə ehtiyacı yazılır onlara. Ona görə də əlilliyi almış şəxsin öz əlillik kateqoriyası üzrə müalicə dövrlərini də keçməlidir. Bununla bağlı da bir zəruri olaraq bunu qeyd etmək istəyirəm. Müddətlər beynəlxalq təsnifata uyğun müəyyən edilibdir. Mən bildirim ki, 2022-ci ildən Azərbaycanda əlillik meyarları
en yüksek beynəlxalq normativlərə uygun hazırlanmış yeni qaydalarla tənzimlənir. Bu yeni meyarlar Avropa İttifaqının təcrübəsi direktivləri əsasında hazırlanıbdır. Ümumdiyyə Səhiyyə Təşkilatı tərəfindən müsbət rəy verilmiş və ondan sonra ölkəmiz tərəfindən qəbul olunmuşdur. Bugün bizim əlillik meyarlarımız ən qabaqçıl ölkələrdə həyata keçirilən meyarlarla uyğunlaşdı və burada həyatın bütün halları nəzərə alınıbdır. Ona görə də bu meyarlarda hər bir individual xəstəlik üzrə müddətlər də nəzərə tutulubdur. O müddətlər uyğun da təyinat aparılır. Və bir məqamı da vurğulayım, müddətdir və faiz göstəricidir. Bunu elektron sistem artıq tənzimləyir. Həkimlər əyani müayinənin nəticəsini daxil etdikdən sonra sistemə elektron sistem üzərindən itirilmiş, orqanizmi itirilmiş funksiya faizi, hər xəstəlikdə neçə faizdir, müddətlər necədir, bunu elektron sistem tənzimləyir. Aytdır. Yer gəlmişkən, əlliyin təyin olmasıyla bağlı birbaşa olaraq yerində gəlib yoxlama ilə bağlı müraciət edənlər var. Xidmət prosesini təkmilləşdirmək düşünülürmü və yaxud da yeni bir model, fərqli bir model düşünülübmü deyə vətəndaşlar soruşur. Dediyim kimi, bizim yeni modelimiz 22-ci ildə qüvvəyə minibdir və həm qabaqçıl ölkələrin təcrübəsinə əslanır, həm də bu sahədə ən böyük bizim dünyada təşkilat olan Ümumdiyyə Səhiyyə Təşkilatının müsbət rəyi əsasında hazırlanıbdır. Əlillik modelimiz bizim tibbi segmentlə yanaşı bugün sosial segmenti də əhatə edir. Çünki bizim vətəndaşımızın tək tibbi funksional pozuntuları yox, eyni zamanda onun özünə qulluq etmə qabiliyyəti, onun ətrafda baş verəni dərk etmə qabiliyyəti, onun əmək qabiliyyəti və digər bu kimi 6-7 digər meyarı da nəzərə alır. Ona görə bugün əlilliyin təyinatı modeli mən düşünürəm ki, ən optimal modellərimizdən biridir. Prosedura gəldikdə isə, bugün prosedur iki hissədən ibarətdir. Birincisi, sağlamlığını itirən şəxs tibb müəssisələrinə müraciət edir. Tibb müəssisələrində həmin vətəndaşımız tibbi cəhətdən müayinə edilir. Müvafiq laborator analizlər, müxtəlif digər müayinə üsullarla bu müalicələr aparılır. Sonra isə elektron şəkildə forma 8 deyilən bir formada, Əmək Nazirliyinə təqdim olunur. Əmək Nazirliyi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin nəzdində Dövlət Tibbi Sosial Ekspertizə və Reabilitasiya Agentliyinə. Artıq agentlik tərəfindən o təqdim olunan forma 8 üzərindən qiymətləndirmə aparılır. Əgər hər hansı bir sual yaranırsa, vətəndaşa imtina qərarı verilirsə, hər bir vətəndaşımızın imkanı var, onlayn qayda müraciət etsin və Tibbi Sosial Ekspertizə Reabilitasiya Agentliyində əyani qiymətləndirmədən keçsin. Çünki vətəndaşımızın birbaşa müraciəti olmadan Tibbi Sosial Ekspertizə Reabilitasiya Agentliyinin əyani qiymətləndirmə həyata keçirtmək səlahiyyəti yoxdur. Əyani qiymətləndirmə bizim tibb müəssisələrimizdə, xəstəxanalarımızdadır, poliklinikalarımızdadır, yəni ölkə üzrə olan bu səhiyyə şəbəkəsindədir. Amma əgər vətəndaşımız düşünürsə ki, səhiyyə müəssisəsi onun məlumatlarını tam dolğun olaraq təqdim etməyibdir Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə, onun müraciəti əsasında bizim qanunvericiliyə əsasən əyani qiymətləndirmə təşkil edə bilərik və əyani qiymətləndirmədə onun obyektiv vəziyyəti video çəkilişi altında müştərək komissiya tərəfindən qiymətləndirilərək nəticələri bildirilir. Məndə olan son məlumatlara əsasən çox ciddi şəkildə burada aparılan islahatların nəticələri ortadadır. Saxta yollarla, müxtəlif digər üsullarla saxta əlilliyi əldə etmiş şəxslərin əksəriyyəti sistemdən artıq kənarlaşdırılıbdır və bugün haqqı çatan insanların əlilliyini almasında hər hansı bir ciddi bir problem biz görmürük. Bəli, bir çox hallarda, mənim də vətəndaş qəbullarımda, digər hallarda da müraciətlər olur, o müraciətlərin qiymətləndirməsini aparırıq və ona görə hər hansı bir sual yoxdur ki, vətəndaşımızın birbaşa müraciət əsasında bizim agentliyimizdə əyani komissiya təşkil edilsin, video çəkilişi altında obyektiv müayinələr aparılsın, obyektiv qiymətləndirilməsin, nəticə bildirilsin. Və bir də bir məsələni vurğulamaq istəyirəm ki, hər xəstəlik əlillik deyil. Bəzən bizim vətəndaşlarımızdan, mənim öz qəbullarımda da görürəm, müəyyən bir xəstəliyi olur və vətəndaş iddia edir ki, mən xəstəyəm, ona görə əlillik verilməlidir. Biz bunu da izah etməyə çalışırıq ki, xəstəlik o zaman əlillikdir ki, onun əmək qabiliyyətinə ciddi təsir olur, onun həyat qabiliyyətinə, özünə qulluq qabiliyyətinə, dərk etmə qabiliyyətinə və ona görə də məhz bu beynəlxalq təsnifata keçirilir. Burada mindən çox xəstəliyin hər birinin
insanın bu funksiyalarına vurduğu zərərlər göstərilibdir. Ve o zərərlərin əsasında da o insanın orqanizmin funksiyalarını neçə faiz itirdiyi müəyyən edilir. Bu nöqteyi nəzərdən mən düşünürəm ki, tibbi sosial ekspertiz reabilitasiya agentliyinə güvənsinlər, öz müraciətlərini etsinlər, orada yəni qiymətləndirmədən keçsinlər və biz bir sıra hallarda rastlaşırıq. Bəli, bizim tibb müəssisələrimizdən gələn forma 88-lər dolğun doldurulmur, xəstəliklər tam göstərilmir, hansı laborator analizlər göstərilmir və bunun nəticəsində imtina qərarları çıxır. Artıq biz vətəndaşımıza əyani müayinə etdikdən sonra biz onun hüququnu tam şəkildə təsbit edirik və uyğunlaşmanı aparırıq. Lakin dediyim kimi, vətəndaşın müraciətindən sonra bu əyani qəbul həyata keçirilə bilər. Qanunvericilik icazə vermir ki, tibbi sosial ekspert komissiyaları Səhiyyə Nazirliyinin tibb müəssisələrinə müayinədən keçməmiş şəxsləri qiymətləndirmə aparsın. Ona görə birinci addım oradır. Oradan sonra qərardan narazı qaldıqda artıq bizə rəsmi olaraq müraciət edib bizim əyani qiymətləndirməmizdən keçə bilərlər. Mən düşünürəm ki, əslində, Cənab Nazir, biz bu sahə ilə bağlı saat yarım ərzində bütün suallar da olmasa, amma çox saylı suallar cavablandıra bildik. Vətəndaşlarımızın sualları fərdi qaydadaydı, fərdi qaydada sualları səsləndirmədik, amma bizim əməkdaşlarımız canlı yayımda fərdi məlumatları götürüb o sualları cavablandırmış oldular. Sizə dərin təşəkkürümüzü bildiririk. Bir saat yarım vaxt ərzində buradan vətəndaşlarımızın suallarını cavablandırmış oldunuz. Çox sağ olun. Mən düşünürəm ki, məhz Dost TV-nin ən böyük missiyası da bu olacaqdır və olmalıdır da. Vətəndaşlarımızı narahat edən, onları maraqlandıran sualların cavablandırılması və həm mən, həm Nazirliyin digər yüksək vəzifəli şəxsləri, agentlik rəhbərləri mütəmadi olaraq bu platformadan çıxış edəcəklər. Mən düşünürəm ki, hər birində vətəndaşlarımızı maraqlandıran aktual sualları biz cavablandırmalıyıq. Çünki nə qədər çox məlumat versək, nə qədər çox vətəndaşlarımızda o məlumat olsa, o qədər də onların məmnunluğu artacaqdır fəaliyyətdən. Əlbəttə, çətin suallar da olacaq, müəyyən cavablar da hər kəsi qane etməyəcək, amma qanunvericiliyin tələbləri və dövlətin siyasətinə uyğun olaraq işin qurulması üçün mən düşünürəm ki, bu önəmlidir. Ona görə də mən sizə təşəkkür edirəm. Bir daha bütün kollektivə uğurlar arzu edirəm və inanıram ki, tək bizim nazirlik yox, ümumiyyətlə sosial sahədə fəaliyyət göstərən əksər qurumlarımız bu platformadan geniş istifadə edəcəklər. Çox sağ olun. Minnətdarıq. Əziz izləyicilərimiz, Dost Televiziyasının yayımı yekunlaşmır. Bizim vericilərimiz devam edəcək, yayımlarımız devam edəcək. Biz sizinlə sosial saatda sağollaşırıq. Növbəti canlı yayımlarda görüşmək ümidi ilə deyirik. Dostunuz gəlib, dostunuzu qarşılayın, sizinlə birgə olacağıq. Sağ olun.